Dəfən min endorfin, serotonin, yəqin ki, bunları eşitmisiniz və bunlar bizi xoşbəxt edən, sevindirən, əhvalımızı yüksəldən hormonlardır. Bəs bilirdinizmi bu hormonları süni şəkildə özümüz də qaldıra bilərdik? Əgər bilmirdinizsə, sujeti izləyin və artıq əhvalınız kənarda baş verən hadisələrdən yox, özünüzdən aslı olsun. Bədənimiz üçün xeyirli olan hormonları necə yaradaq? Endorfin stressi azaldır və həzzi artırır. Bu hormonu idman, meditasiya, yoqa, yaradıcılıq və gülmək yaradır. Serotonin xoşbəxtlik səviyyəsini artıran əhval stabilizatorudur. Sağlam yuxu, günəş şığı, açıq havada gəzinti, düzgün qidalanma bu hormonu stimullaşdırır. Oksitosin sevgi hormonudur. Sevdiyiniz insanı qucaqlamaq, heyvanı sığallamaq, doğumların əlindən tutmaq, sevdiyiniz ailə üzvləri üçün yemək hazırlamaq, onları hədiyyə ilə sevindirmək bu hormonu artır dopamin beynin mükafat sistemidir. Enerjili musiqi dinləmək, deyincə yatmaq,